Hörmətli Rıza Rzayev, mən sizin Fədayə xanım haqqında yazıb paylaşdığınız mövzunu oxudum. Mənə çox təsir elədi sözün yaxşı mənasında. İnanın ki, sanki mənim qəlbimdən keçənləri qələmə almışsınız. Və sizin baş verən hadisələri düzgün analiz etməyiniz və onu qələminizlə millətə çatdırmağınız mənə çox gözəl təsir elədi. Mən sizə çox minnətdaram. Və hörmətlə İlahə Fəda, Fədayə Laçının böyük bacısı.